Çağdaş incəsənətin isə əslində çox əhəmiyyətli bir rolu var dünyada ki, çağdaş incəsənəti ölkənin hal-hazırki cəmiyyətini, mədəniyyətini, siyasətini, ümumiyyətlə ölkənin hər bir tərəfdən, hər bir aspektdən göstərə bilən bir qabiliyyəti var. Son illərdə biz bir çox mədəniyyət irsinin qorunması ilə bağlı layihələr görə bilirik və təbii ki, buna da dövlət tərəfindən bir çox maliyyələşmənin ayrılmasını gördük. Amma buna baxmayaraq biz son ümumiyyətlə 5-6 ildir ki, demək olar ki, çağdaş incəsənəti sahəsində məhz demək olar ki, heç bir maliyyələşmənin şahidi olmuruq. Buna səbəblərdən biri odur ki, çağdaş incəsənət sahəsinə ümumiyyətlə bir hobbi kimi və yaxud da qeyri-peşəkar bir sahə kimi baxmaqlarıdır. Və bu da təbii ki, yerli çağdaş sənətçilərin, müasir incəsənət işçilərinin beynəlxalq səhnəyə, beynəlxalq daha da tanınmalarına, dairələrinə çıxmalarına çox böyük bir maneə yaradır. Bunun üçün biz belə bir jurnallar baxa bilərik, dünya jurnallarına baxa bilərik. Hansılarında ki, məsəl üçün Artnet adlı bir jurnal var ki, hər il keçmiş ilin 100 ən vacib, 100 ən daha çox işləmiş incəsənət işçilərinin, mədəniyyət işçilərinin, sənətçilərinin siyahılarını hazırlayır. Və baxmayaraq ki, bu siyahı artıq 1965-ci ildən bəri hazırlanır. Hələ indiyənə qədər heç bir zaman Azərbaycanlı sənətçi ora düşməyibdir. Yəni burada bizim sadəcə regionun ignor olunması deyil, çünki orada biz görə bilərik Gürcüstandan, Qazaxıstandan və yaxud da Ermənistandan olan sənətçiləri, amma Azərbaycandan heç vaxt heç bir sənətçi ora girib çıxa bilməyibdir. Düşə bilməyibdir siyahıya. Siyahıya düşməkləri üçün çox vacibdir ki, təbii ki, sənətçilər aktiv olaraq sərgilənsinlər, aktiv olaraq fərqli rezidensiyalarda iştirak eləsinlər, networklərini böyütsünlər və bunun kimi fərqli proqramlarda iştirak edə bilsinlər. Bu proqramlarda iştirak eləmələri də təbii ki, birbaşa olaraq bağlıdır ölkədən olan maliyyələşməyə. Qonşu ölkələrdən məsəl üçün biz həmçinin bir maraqlı bir tərəfə də baxa bilərik ki, məsələn bu siyahıya həmçinin düşənlərin bir çoxları Creative Europe proqramından gələ bilənlər də olubdur. Məsəl üçün Creative Europe belə bir proqramdır ki, ümumiyyətlə Yaradıcı Avropa proqramıdır və hər il minimum 2 milyard pul ayrılır. Hər il yox, hər 7 il bu proqramın maliyyələşməsinə, bu proqramda iştirak edən sənətçilərin, təşkilatların, incəsənət mədəniyyət mərkəzlərinin iştirak etməsi üçün, maliyyələşməsi üçün hər 7 ildə 2 milyarda yaxın pul ayrılır. 2014-cü ildən bu proqram başlasa da, 2014-21-ci il ərzində artıq bizim qonşu ölkələrimiz, məsəl üçün Türkiyə, Gürcüstan və Ermənistan siyahıya artıq daxil olubdur. Bu siyahıya daxil olmaq nə deməkdir? Məsəl üçün bu proqramın çərçivəsində bu 7 il ərzində bir çox qrantlaşma, maliyyələşmə, bir çox təkmilləşdirilmə proqramları baş verir sənətçilər üçün və həmin ölkədən olan sənətçilər də təbii ki, çox orqanik şəkildə bu proqrama müraciət edib iştirak edə bilirlər. Məsəl üçün Ermənistan bu proqrama 2014-cü ildə daxil olubdur və 2015-ci ildə isə məhz bu proqramda iştirak etmiş, Creative Europe-un sayəsində maliyyələşmiş proqramlarda iştirak etmiş sənətçilər 2015-ci ildə Venesiya Biennalesində Qızıl Şir mükafatını qazanıblar milli pavilyona görə. Halbuki Azərbaycan Venesiya Biennalesində 2009-cu ildən iştirak edir, amma indiyənə qədər bu sərgilər heç vaxt çox böyük bir dünya beynəlxalq medianın diqqətində olmayıbdır. Heç vaxt heç bir müstəqil və yaxud da milli mükafatları almayıbdır və heç vaxt da nominant belə olmayıbdır. Bu hamısı belə bir sistem kimi işləyir ki, sənətçilər özləri müstəqil olaraq inkişaf edirlər, fərqli proqramlarda iştirak edirlər və bu gətirib çıxardır təbii ki, sənətçilərin dünya miqyasında məşhur olmasına, tanınmasına və həmin yolla da bu
fərqli mükafatları uda-uda bu siyahılara Art Power məsəl üçün siyahısına belə ən çox tanınmış siyahılardan biridir və yaxud da Vanguard siyahısı hansı ki Artsy jurnalının listidir, siyahısıdır. O siyahılara gəlib düşməsinə gətirib çıxardır və təbii ki həmin siyahılara gətirib çıxartmalarından sonra isə ən yaxşı bir addım o olur ki, sənətçilər üçün onlar hər hansı bir qalereya tərəfindən artıq təmsil olunmağa başlayırlar və bu təmsil olunma artıq sənətçinin karyerasında sustainable bir davamcıl ola bilən, davamlı ola bilən bir addım deməkdir. Yəni bu çox vacib bir məqamdır burada. Bizdə ümumiyyətlə belə bir sistem var ki, ölkədə bizdə müstəqil sənətçilərə dövlət tərəfindən heç bir maliyyə yardımı yoxdur. Demək olar ki, bir çox sərgilər, bir çox çağdaş sərgiləri sadəcə olaraq sərgi olunsun deyə olunur və bu heç bir zaman gətirib sənətçinin və yaxud da çağdaş incəsənət sahəsinin ümumilikdə inkişafına gətirib çıxartmır. Çünki hər bir sərgini edərkən təbii ki, biz nəzərə almalıyıq ki, baxmalıyıq ki, bu sərgi nəyə xidmət edir, kimə fayda göstərir, nə üçün biz edirik bu sərgini. Və yenə də prioritet olaraq beynimizdə tutmalıyıq ki, bu sərgilərin məqsədi sənətçilərin inkişaf etməsidir, sənətçilərin yeni işlərini göstərməsidir. Və problem burasındadır ki, bu bir çox gənc sənətçilər, hansılar ki, çağdaş incəsənətlə məşğuldurlar, onlar məhz dövlət yolla maliyyələşən sərgilərə düşmürlər. Çünki dövlət yolla maliyyələşən sərgilər məhz muzeylərdə, məhz dövlət qaleriyalarında və yaxud da incəsənət mədəniyyət mərkəzlərində keçirilir və həmin sərgilər təbii ki, bu gənc sənətçilərin heç bir şansı olmur ki, gedib orada sərgilənə bilsinlər, gedib orada öz yeni layihələrini, işlərini göstərə bilsinlər. Bu da belə bir başqa bir maneədir ki, gənc sənətçilərin gedib ora çıxmaqlarına. Yəni demək olmaz ki, mədəniyyət və incəsənətə Azərbaycanda ümumiyyətlə pul ayrılmır. Ayrılır sadəcə olaraq gənc sənətçilərə, çağdaş incəsənətinin inkişafına bu pullar xərclənilmir. Və çağdaş incəsənətin isə əslində çox əhəmiyyətli bir rolu var dünyada ki, çağdaş incəsənəti ölkənin hal-hazırki cəmiyyətini, mədəniyyətini, siyasətini, ümumiyyətlə ölkənin hər bir tərəfdən, hər bir aspektdən göstərə bilən bir qabiliyyəti var. Amma bizdə o çağdaş incəsənətinə heç bir maliyyə ayrılmadığı üçün o işləri heç bir kəs də, heç bir rəssam da eləyə bilmir və təbii ki, heç yerdə aparıb çıxarda bilmir, heç yerdə də göstərə bilmir. Yəni biz hələ xaricdən saxlayıb ancaq Azərbaycandan danışanda belə məsəl üçün belə bir müqayisə eləmək olar. İnkişaf etmiş ölkələrlə və yaxud da ki, qonşu ölkələrlə. İnkişaf etmiş ölkələrdə, məsəl üçün, Amerikada belə bir sistem var ki, onlarda məsələn dövlət maliyyələşməsi demək olar ki, daha çox gedir ancaq public art'a, ancaq ictimai incəsənətə. Və digər layihələri isə daha çox onlarda şəxsi fondlar, özəl fondlar maliyyələşdirirlər. Və yaxud da İngiltərədə özəl fondlar maliyyələşdirirlər və onlar daha çox prioritet qoyurlar məhz gənc sənətçiləri, məhz contemporary art və gənc sənətçilərin yaratdığı çağdaş layihələrinə. Bu əslində qədər çox vacib bir məqamdır ki, onlarda məsəl üçün hər hansı bir şəxs universiteti bitirəndən sonra artıq bu fondların fərqli proqramlarına müraciət edə bilər və bu proqramlarda iştirak eləyə öz incəsənətini, işini, karyerasını, layihələrini təkmilləşdirə bilər, böyüdə bilər. Və yaxud da İngiltərədə məsəl üçün belə ideal bir sistem var ki, onlarda Art Council adlı bir incəsənət konsulluğu var. Bu dövlət tərəfindən birbaşa maliyyələşən bir konsulluqdur və həmin konsulluq il ərzində 1.4 və yaxud da 1.6 milyard arasında pul ayırır ümumilikdə incəsənətə və xüsusilə də müstəqil layihələrə. Bu çox vacib bir məqamdır, çünki bir çox məhz balaca layihələr, bir çox kiçik qaleriyalar, rəssam tərəfindən kökü qoyulmuş qaleriyalar, incəsənət məkanları, art proyektlər məhz bu pullar sayəsində, bu maliyyələşmə sayəsində öz işlərini təqdim edə bilirlər, göstərə bilirlər. Çünki
İnanmaq ki, kimsə akademiyanı bitirdi və artıq bitirən kimi də getdi muzeydə sərgiləndi. Bu düzgün yanaşma deyil. Onlar bunu çox yaxşı anlayırlar və başa düşürlər ki, hər hansı bir insan gedib o muzeyə çıxana qədər, gedib məsəl üçün Londonun Tate Modern muzeyində sərgilənənə qədər ona lazımdır ki, balaca yerlərdə sərgilənə bilsin. Balaca yerlərdə sərgilənməsi üçün də çox vacibdir ki, o balaca yerlər maliyyələşə bilsinlər. Və ona görə dövlət belə bir sistem yaradıbdır ki, məhz bu dövlət tərəfindən olan maliyyələşmə məhz gedə bilsin kiçik qaleriyalara, onların inkişafına və onların da sayəsində gənc rəssamların inkişafına. Və yaxud da məsəl üçün biz baxa bilərik Gürcüstana. Gürcüstanda məsəl üçün demək olar ki, dövlət tərəfindən maliyyələşmə yoxdur. Amma Gürcüstanda başqa bir yollar açıqdır. Onlarda bir çox fondlar var, bir çox xarici qrant verə bilən təşkilatlar var, hansılar ki, ölkədə yerləşirlər və onların həmçinin xarici ölkələrdən belə qrant almaları qanuni olduğuna görə rəssamlar özləri müstəqil olaraq inkişaf eləyib, hətta dövlətin köməyi olmadan belə, dəstəyi olmadan belə çox böyük bir yerlərə gedib çıxa bilirlər. Çox böyük bir mükafatlar ala bilirlər, çox böyük biennalelərdə iştirak edə bilirlər və bununla da ümumilikdə incəsənət sahəsi daha davamlı olur. Bizdə isə dediyim kimi incəsənət sahəsinə ayrılan pul məhz muzeylərə verilir. Birbaşa olaraq rəssamlara verilmir. Birbaşa olaraq müstəqil incəsənət mədəniyyət mərkəzlərinə verilmir. Bu böyük bir problemə gətirib çıxardır ki, bir çox sənətçilər sadəcə olaraq universiteti, akademiyanı bitirəndən sonra sadəcə olaraq belə boş bir yerdə qalmış olurlar. Çünki sərgilənməyə bir yerləri yoxdursa insanların artıq istər-istəməz praktika il-ildən dayanmağa başlayır, zəifləməyə başlayır və təbii ki, sustainable deyil bu tərəfdən, davamcıl deyil bu tərəfdən və yavaş-yavaş karyera sönməyə başlayır. Məsələn, mən əvvəldə qeyd elədiyim kimi, bizdə bir çox maliyyə işləri görülür, maliyyələşmə qoyulur məhz mədəni irsin qorunmasına. Lakin demək olar ki, çağdaş incəsənətinə belə bir hobbi kimi, qeyri-peşəkar bir sahə kimi baxılır və buna heç bir investisiya qoyulmur. Amma biz həmçinin yadımızda saxlamalıyıq ki, mədəni irs ümumiyyətlə necə yaranıbdır, vaxtında onların qorunmasına, vaxtında onların yaranmasına, şərait yaradılmasına bu günə qədər olan, məsəl üçün deyək ki, hətta belə Əşrəf Muradın, Tahir Salahovun, Toğrul Nərimanbəyovun işlərinin yaranmasında da həmin illərdə məhz dövlət tərəfindən onlara olan dəstək çox vacib rol oynayıbdır. Və ona görə bugünkü gündə biz məsəl üçün müasir incəsənət tarixinə baxanda, bu bizdə bağlayır hardasa 40-cı illərdən 90-cı illərin sonlarına qədər. Bu illərə biz baxanda həmin illərdə məhz müasir incəsənətin inkişafında çox böyük rol oynayıbdır dövlət tərəfindən olan maliyyələşmələr. Biz o vaxtdan bəri əgər indi bu dəqiqə və yaxud da biz heç bir sənətçiyə, heç bir mədəniyyət incəsənət işçisinə maliyyə dəstəyi olmasa, bugünkü gün ölkədə nə baş veribdir, biz onu 10 il sonra belə görə bilməyəcəyik.